Sar rayon Baytar idarəsinin müsü Baytar sahəsinin müdürü Həşimov Boğar. Mən quş damlarının seçilməsində sahibkarlərə tövsiyə edərdim ki, yerin seçilməsində torpağı düzgün suyu çəkilməsi, yerin suyu saxlamamasına fikir verilməlidir. Hündür su saxlamayan torpaqlar seçilməsi, onların tikilməsində işıqları, hər tərəfdə işıq görməsi, gələcəkdə, məsələn, elektrikdən istifadə az etməsinə köməkdir. Bir məsləhət bilərdim ki, yaxşı düzgün seçilməsi əsas rol oynayır. Yem qabı, su varma necə olmalı? İndi müasir, məsələn, yem qabları, su qabları elə vəziyyətdir ki, hədsiz boldur. Yenisindən istifadə olunsa daha yaxşıdır. Ki, yemlə də ki, qarışıq yemlərdən bir, yəni bir hamı alıb elə sahibkarlar. Məsləhət olar ki, düzgün alınmasında fikir vermək lazımdır. Aldığı yemin düzgünlüyünə fikir vermək lazımdır. Keyfiyyətinə fikir vermək lazımdır ki, gələcəkdə onun saxladığı quşlar sağlam böyüsün. O, bu cür yem qabında yemləndirmənin cücüyə, heyvanı nə faydası var? Bunun iki dəfə olur. Faydası odur ki, məsələn, ikiyə az gedir. Natəmizliyə riayət olunur. Məsələn, yerdə antisanitar qaydalara yerdə sökülərsə, orada məsələn, çirkin ola bilər. Amma belə gül kimi təmiz qayda olur ki, effektli. O da sahibkarı odur ki, yemin ikisinə getmir. Sahibkarı məsələn, köməkdir bu da ki, ikiyə getmir. İndi bax, fermer hansı yemi verir küçüyə? Hal-hazırda burada göstərilir, şəkər yemi verilir və müasir yem qablarındandır. Bu qabların üstünlüyü ondan ibarətdir ki, itkiyə yol verilmir və antisanitariya qaydalarına əməl olunur. Suvarma nətər olur belə termada? Suvarma da bu qaydada suvarma aparır. Müasir tipli suvarmadır. Yaxşıdır. Burada da deməli, quşlar öz yaş qruplarına uyğun. Deməli, su qablarında buradan aşağı yukarı indirilir. Suyun çəkisinə görə də qlapan bağlanır. Su dolanda qlapan, ağırlıq verdikcə qlapan bağlanır, su dayanır. Quş suyu qəbul edəcəksə, su azaldırsan, qlapan açılır, suyu yenə buraxır. Bu şlanqla gəlir su. Bəli, su fəşqidir, bu da onun şlanqıdır. Burada da qlapan var. Çəki ilə nizamlanır, suyun çəkisi ilə dağıtınır, ağırlıq verir, dolanda verir, bağlanır. Quş suyu qəbul edəndə açılır, yenə axır. Yoldaşlar, bu şəraitdə cücəni neçə gün yetişdirmək imkan verir? Qapalı şərait, yemləndirmə avtomatik. Burada neçə günə biz quşu yetişdirə bilirik? 45-55 gündə quşlar hal-hazırda yemləndirir. Kəsim üçün hal-hazırda kəsimə yarar olur. Nə qədər əti yığır o müddətdə bu cücələr? Həmin quşlar, deməli, 2 aylığına qədər olan quşlarda hal-hazırda kilodan yuxarı, deməli, ət verir. Ət çıxımı 900 1 kilo 100 qram arasında ət çıxımı. Bu inkubatordan alınan cücələrdə vaksinasiya nə qədər önəmlidir? Belə söhbətlər gəzir ki, əgər cücə vaksinasiya olmazsa sonradan virus xəstəliklərinə yoluxur. İnkubasiyadan alınan cücə, birinci biz hal-hazırda inkubasiyada düzgün damazlıq yumurtalarının istifadə olunmalıdır. Əgər damazlıq istiqamətli quşçuluq fabriklərindən alınmış cücələr alınarsa, orada düzgün seçim olar və xəstəliyə qarşı davamlı olar. Deməli, yumurtanın mənşəyi bilinməlidir. Bəli. Ana sürüsü sağlam olmalıdır ki, ondan götürülən yumurtadan çıxan cücənin də sağlamlığını təmin edir. Əgər ana sağlam deyirsə, o cücəyə vaksinasiya eləmirsən, nə eləsən, xeyri yox. O cücə getməlidir. Amma çox inkubatora razılaşarsınız ki, təsadüfi hamıdan yumurtanı yığırlar, onun çox ilə xəstəliyə yol açır. Tövsiyəmiz odur ki, bütün inkubatorlar hamısı yumurtanı damazlıq təsərrüfatlarından götürsünlər.